Məsələ 9. Bir neçə adam birlikdə alver etmək üçün 800 manat dəyərində mal almalı olur. Onlardan 3 nəfərinin yanında pul olmadığından yerdə qalanlar öz payına düşən puldan 60 manat artıq verirlər. Onlar neçə nəfər idilər? Həlli. Tutaq ki, alıcıların sayı X-dir. Alıcıların sayı. Sayı olsun X. Yanında pulu olanların sayı. Pulu olanların sayı olacaq X minus 3. Çünki pul olmayan 3 nəfərdir. Onda X minus 3 adamın üzərinə, bir nəfərinin üzərinə düşən pul, bir nəfərin 800 bölək X minus 3 olacaq. Bir nəfər bu qədər pul qoyur. Və əgər hamısının pul olsaydı, bir nəfərin pul qoyması 800 bölək X olardı. Və 3 nəfər əskik olanda məsələnin şərtinə görə hər biri 60 manat artıq pul verdiyindən bu nisbətlərin fərqi bərabər olmalıdır 60-a. Və biz belə bir kəsr rasional tənliyi aldıq. Tənliyin hər iki tərəfini X minus 3-ə vuraq. Onda olacaq 800X çıxaq 800 vuraq X minus 3 bərabərdir 60X vuraq X minus 3. 800X çıxaq 800X üstə gəl 2400 bərabərdir 60X kvadrat çıxaq 180X. Buradan aldıq ki 60X kvadrat çıxaq 180X çıxaq 2400 bərabərdir 0-a. 60-a ixtisar eləsək X kvadrat minus 3X çıxaq 40 bərabərdir 0 olur. Çevrilmiş kvadrat tənliyi həll edirik. Bərabərdir 2-də 3 plus minus 9 4 vuraq 40 plus olur 160. 3 plus minus 169 elədir kökün altında, ondan da 13 çıxır. Və x1 bərabərdir 3 plus 13 bölə 2, 16 bölə 2, 8. İkinci cavab x2 kök bərabər olur -5, bu da ödəmir. Deməli, alıcıların sayı 8 nəfər imiş. Cavab 8 nəfər.